Bu ayın cüməsində. Yəni Rəcəb ayının hər cüməsində. Kim 100 dəfə İxlas surəsini oxusa, 100 dəfə Qul huvallah surəsini oxusa, Allah nə eləyər? Qiyamət günü ona bir nur verər ki, həmən nur onu cənnətə qovuşdurar, cənnətə çatdırar. Zikirlərindən biri Əstəğfirullah və əsəluhu tövbə. Bunların hərəsini üçün bəziləri yadda saxlayın. Əstəğfirullah və əsəluhu tövbə. Çox qəşəng zikirlərdən biridir. Və bu ayın bir duası var. Çalışın hər namazdan sonra bu duanı neyin? Oxuyun. Çalış Rəcəb ayında gecə, gündüz, sübh və axşam hər namazdan sonra. Bax bu duanı oxu. Nə duadır oxuyuram sizə. Ya mən ərcuhu li kulli xeyr. İlahi, bütün hadisələrdə ümidim sənsən. Ya mən ərcuhu li kulli xeyr. Bütün hadisələrdə ümidim sənsən. Və amanu saxatahu min kulli şər. Sənə sığınmışam. Ya mən yu'til kəsirə bil qalil. Sən o Allahsan ki, azın müqabilində çox verirsən. Azın müqabilində çox verirsən. Ya mən yu'ti mən səələ. Sən o Allahsan ki, istəyənə verirsən. Ya mən yu'ti mən ləm yəsəlhu. Heç istəməyənə də verirsən. Mövzu necə dəyişdi Allah? İstəyənə verirsən bildi ki, istəməyənə də verirsən sən. Yaxşı. Sonra nə deyir? Mən ləm ya'rifu. Nəinki istəməyənə, səni tanımayana da verirsən. Küfr eləyir, Allahla vuruşur. Onu da verir ruzi. Tanımayana da verirsən. Təhannunan minhu və rəhmə. Bu sənin rəhmətindir, ülfətin, mehribanlığındır, məhəbbətindir.